Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə, 1-ci Qarabağ müharibəsində şəhidlik zirvəsinə yüksələn milli qəhrəman Namiq Abdullayevin anadan olmasının 47-ci il dönümü günündə onun Ağcabədi rayon Afşar kənd qəbristanlığındakı məzarı ziyarət edilib, ruhu ehtiramla anılıb. O yaşasaydı 47 yaşı bu günlərim tamam olardı. Heyf ki, bu günlərim bizim içimizdə deyil, ancaq içimizdə olmasa da o bizim hər bir zaman qəlbimizdə yaşayır və yaşayacaqdır. Namiq Abdullayev uşaqkən çox vətənpərvər oğlan idi. Yəni, onun gənc vaxtlarından o elə vətənpərvərlik onun elə bil qanındaydı. Yəni, bu günlərin biz qürur hissi keçirdirik ki, Namiq Abdullayevin qanı töküldüyü yer bu günlərin vətən müharibəsində Yəni, işğaldan azad olundu. Qeyd edək ki, 1992-ci ilin dekabrında cəbhəyə yollanaraq vətənimizin müdafiəsində iştirak edən Namiq Abdullayev 1993-cü il fevralın 9-unda Xocavənd rayonu istiqamətində gedən döyüşlərdə onlarla erməni silahlısını məhv edərək, son anda əlindəki qumbaranı sinəsinə sıxaraq özünü tankın altına atıb. Düşmənin zirehli texnikasını heyəti ilə birlikdə məhv edərək, özü isə əbədiyyətə qovuşub. Milli qəhrəmanın anası Gözəl Abdullayeva vətən uğrunda şəhid olan oğlu ilə fəxr etdiyini və torpaqlarımız azad edildiyi, düşməndən qisas alındığı üçün onun ruhunun da artıq şad olduğunu deyir. Qeyd edək ki, Namiq Abdullayev prezidentin 1994-cü il 16 sentyabr tarixli fərmanı ilə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Vaxtı ilə təhsil aldığı Afşar kənd orta məktəbi hazırda milli qəhrəmanın adını daşıyır.